Şərəfsizlərin formasına bax. Hala. Hə. Çək. Atıb qaçıb formalar. Petrosyan rəmmədi bu. Arger seriya. Orada tankların hamısını atıb qaçıblar bax. O birisi vırılıb, o birisi vırılmıyor. Atıb qaçıblar qorxusunda. Bunlar suçsa. Azərbaycan ordusu bütün Azərbaycanın ərazisi, Dağlıq Qarabağ, hamısını azad edib. Bayrağına. Gəldik Yerevana. Bax bayrağına, bunların gerbinə bax. Gədə, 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 sındıraraq, mat gəldə. Gözə, aynı. Gözə sağla, silahı çıksın, süngüsünə yer, onu atmasın. Gerbisi. O uğraşlar bab belə vurmuş o bunlar. Bitirirlər bab formada. Vaziyyət olacaq.